Qarabağ Universitetinin nizamnaməsi təsdiq olunub. RTV xəbər verir ki, bu barədə Baş Nazir Əli Əsədov qərar imzalayıb. Elm və Təhsil Nazirliyi bu qərar qüvvəyə mindiyi tarixdən 3 gün müddətində Qarabağ Universitetinin hüquqi şəxslərin dövlət qeydiyyatı və dövlət reyestri haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq dövlət qeydiyyatına alınması üçün zəruri tədbirlərin görülməsini təmin eləməlidir.